Diqqət, sizlərə bu günləri 5 sot torpaq sahəsinin üzərində 11 otaqlı, şəxsi özünə tikilmə və pilusu da var, obyekti olan sizlərə həyət evi təqdim edəcəm. Dəyərli dostlarımız, yerləşmə yeri Xırdalan şəhərində bütün yaşayış obyektlərinə yaxın bir ərazidə yerləşir. Şəxsi öz əlinin qabarı ilə inşa etmiş 11 otaqdan ibarət sizlərə mülk təqdim edəcək. Mülkümüzün qiyməti isə 380 min manatadır, dəyərli dostlarımız. 5 sot torpaq sahəsinin üzərindədir. Görülən evdə bütün tikinti işləri ev sahibi özü tərəfindən aparılıb və nəzarət texniki material işləri aparan şəxsin üzərində dayanıb inşa elətdirib, dəyərli dostlarımız. Geniş bir şəkildə həyətyanı sahəsi var. Güc çiçək əkmək üçün bostan sahəsi də var. Həyətyanı sahənin hamam tualeti və əl krantına kimi də qoyulub. Mərkəzi giriş darvazasıdır. Zəhmət olmasa təqdim edək. Maşın saxlanılan yer naves şəklində örtülüb. Burada yerləşir mülkə məxsus olan piluslu obyekt. Geniş bir şəkildə bir 50 kvadrata yaxın obyekt sahəsi var. Bu obyektin qapısı mərkəzi yola açılır, dəyərli dostlarımız. Xırdalan şəhərin əla bir yerindən sizlərə mülk təqdim edirik. Və 11-ci yəni otağınız isə bu otaqdır. Bu otaq şəxsi yaşayış məqsədi ilə inşa olunub. Bir otaqlıdır, adlı mətbəxi, sanitar qovşağı var və dəyərli dostlarımız kənd həyatını yaşadır. Odun peçi, qaz peçi ilə ağsaqqal ev sahibi özünə həyat tərzi qurub. Burada yerləşir həyətyanı sahənin besetkası. Üzüm çardağına kimi vurulub tamamilə hazır bir vəziyyətdədir. 3 mərtəbəlidir, 11 otaqdan ibarətdir. Maşallah olsun, təsərrüfat sahəsi yaradılıb burada, evin yan tərəfindədir. Dəyərli dostlarımız, təbiət üçün, quşlar üçün, belə deyim, gözəl bir quş yuvası da düzəldilib hazır vəziyyətdədir. Bərəkətli olsun. Gəl, diqqət eləyək bir də zəhmət olmasa. Dəyərli dostlarımız, evlə üzbəyüz dayananda sol və sağ tərəflərdən evin padval sahəsi, yəni birinci mərtəbəsinə keçid koduna kimi qoyulub. Gəl keçək, tez bir qısa zamanda çəkiliş edək. Bu eyvan sahəsi boyha-boy monolit betondur. 1 və 2-ci mərtəbənin arası monolit betonla inşa olunub. Burada böyük bir zal sahəsi var. Videoda görünən kimi kəmərlərinə kimi atılıb, çorlu poluna kimi vurulub, izolyasiya olunub. Burada yerləşir birinci yataq otağı. Gəl zəhmət olmasa burada göstərək. Penoplastla və köpüklə işlənmə izolyasiya sistemi aparılıb. Digər sahəni də sizlərə təqdim edəcəyik, dəyərli dostlarımız. Birinci mərtəbədə, yəni padval sahəsində 3 otaq yerləşir. Digər otağımız buradadır. Zəhmət olmasa buranı da təqdim eləyək. Təmir eləsən, alçıvanı vursan, əlavə otaqdır, 3 otaq. İşlər görülüb, izolyasiya sistemləri görülüb. İstilik sistemi kombidir, 60'lıq kombi sistemi qoyulub burada hazır vəziyyətdədir. Kombi bütünlük adlanır və 2 ədəd bak sahəsi yaradılıb, basen sahəsi yaradılıb. Düzdür, sular Xırdalanda az hallarda kəsinti ola bilər, o da ümumi ərazidə kəsilir. Gözəl bir bostan sahəsi var. Evin ümumi üst fasadı ilə bir daha sizləri tanış edək. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Hər iki mərtəbənin eyvan sahəsi var. Geninə boluna eyvan sahəsidir. 10 metrin 2 metrə hər mərtəbədə, ondan da çox olar bəlkə də. Burada yay üçün belə bir kravat sahəsi yaradılıb. Yayda kravatı qoy, yat, yaşadı. Gəl. Bismillah eləyək, evin içinə daxil olaq. Dəhliz vasitəsilə otaqlara bölgülərdir. İlk öncə dəhlizdən başlayaq, sağ tərəfdə yerləşir evin mətbəx sahəsi. Çox gözəl bir mətbəx sahəsi yaradılıb. İstilik sistemi kombidir. Radiator vasitəsilə otaqlar qızdırılır. İnternet xəttinə kimi var. Şəxsi yaşayış məqsədi ilə inşa olunub, dəyərli dostlarımız. 380 min manata satışa çıxarılıb. Real müştərilərə cüzi endirim olunacaq, cüzi. Qonaq otağı ilə sizləri tanış edirik. Tavan sahəsi alçıbandır. Gizli işıqlarına kimi yığılıb. 2 ədəd pəncərə sahəsi var. Hər bir pəncərənin alt sahəsində istilik sisteminin xəttinə kimi quraşdırılıb, tamamilə hazırdır. Hətta dəhliz vasitəsində burada yerləşir ikinci yataq otağı.
Yəni ikinci mərtəbəyə aid olan birinci yataq otağı, burada yerləşir ikinci yataq otağı, sanitar qovşaq, pilləkənlər altı kladovka sahəsinə kimi yaradılıb, gözəl bir pilləkən sahəsi yığılıb. Səhifəyə takib atın, takib olunun, plus işarəsini vurun, ürəyi qızardın, sizlərə gözəl ideal evləri təqdim edir. Qalxırıq sonuncu mərtəbəyə, üçüncü mərtəbədə 4 ədəd yataq otağı, 1 ədəd eyvana keçid xoduna kimi qoyulub, dəyərli dostlarımız. Gözəl bir eyvan sahəsi var, gözəl. Xırdalanın bütün ərazisi eyvandan görsənir. 380.000 manata deyilir, real müştərilərə endirim nəzərdə tutulub. Sənətdəki kupçadır. 5 sotun içərisində birinci otaq, mansard tipli inşa olunub, ikinci otaq çox zövqlə dizayn olunub, hər bir otağın sərbəst müstəqil öz pəncərə sahəsi var. Demək, buradan başlayaq, üçüncü otaq və sonuncu, dördüncü otağı da sizlərə təqdim edək. 2 ədəd pəncərə sahəsi də buradadır, 3 ədəddir, hətta 3 ədəddir və buradan eyvana keçid xoduna kimi qoyulub, dəyərli dostlarımız. Birinci mərtəbədə olan eyvan sahəsi burada da var. Qiymət 380.000 manata, 5 sot torpaq sahəsinin üzərində gözəl göyçək sizlərə şəxsi özünə tikilmə həyət evi təqdim etdik, dəyərli dostlarımız. Gələn videolarda da sağ olun, sağlıqla qalın.